Avqustun 1-dən 7-sinədək Ümumdünya Səhiyyə Təşkilatının təşəbbüsü ilə Ümumdünya Ana Südü ilə Qidalanma Həftəsi keçirilir. Hazırda dünyanın 170-dən çox ölkəsində Ümumdünya Ana Südü Həftəsi qeyd olunur. Qlobal miqyasda son 12 ildə yalnız ana südü ilə qidalanan 6 aydan kiçik körpələrin sayı 10%-dən çox artıb. Bu həm də 100 minlərlə körpənin ana südü ilə xilas olması deməkdir, deyə Ümumdünya Səhiyyə Təşkilatının çağırışında bildirilir. Ümumdünya Səhiyyə Təşkilatının rəsmiləri qeyd edir ki, analara körpələrin təbii ana südü ilə qidalandırmaq üçün lazım olan dəstək verilsə, bundan bütün cəmiyyət faydalanar. Son məlumatlar göstərir ki, ana südü ilə qidalanma nisbətinin yaxşılaşdırılması hər il 820 mindən çox uşağın həyatını xilas edir. Onları ağır xəstəliklərdən, həyatı təhlükədən qoruyur. Ümumdünya Səhiyyə Təşkilatı bu çağırışa qoşulmaq üçün ailələri, qeyri-hökumət təşkilatlarını, səhiyyə mütəxəssislərini, siyasətçiləri və dövlət qurumlarının rəsmilərini də dəvət edib.